Bugündən Azərbaycanda 40 yaşdan yuxarı şəxslərin koronavirusa qarşı vaksinasiyasına başlanılır. Həmin şəxslər peyvənd vurulmaq üçün randevu.itiz.gov.az saytından qeydiyyatdan keçməlidirlər gedədik ki, Azərbaycanda vaksinasiya prosesinə yanvarın 18-də başlanılıb. Hazırkı dövrdə də ölkədə koronavirus infeksiyasına qarşı 482.664 nəfər peyvəndlənmə prosesinə iştirak edib. Vaksinasiya bütün rayonlarda aparılır. Ölkədə Sınavaq şirkətinin koronavak vaksinindən istifadə olunur.